Müğənni Təranə Qumral bu dəfə də açıqlaması ilə gündəmi alt-üst etməyi bacardı. Müğənninin şəxsi həyatı ilə bağlı verdiyi açıqlama sevənlərini pərişan etməsə yaxşıdır. Şokovay, Təranə Qumral və Musa Musayev sevgisi çat verdi. İndi istəyirəm onu boşayım, nə deyirsən? Təranə Qumral həyat yoldaşı Musa Musayevdən niyə boşanır? Mən onu boşayacağım bugün. Təranə Qumralın gül kimi şovda verdiyi bu açıqlama aləmi bir-birinə vurdu. Birinci sənə deyəcəm. Bugün Təranə Qumral hər şeyə Spacelarda son qoyacaq. Birinci sənə deyəcəm. Birazdan. Mən onu boşayacağım bugün. Dəsini mən rəqs etsəm, bütün rəqqasələri geridə qoyaram. Qumraldan şov biznesin rəqqasə xanımlarına xəbərdarlıq. Onun bu açıqlaması rəqqasələri ayağa qaldırması yaxşıdır. Məndən sonra görürəm ki, verilişlərdə artıq yaxşıdır. Hamı rəqs eləməyə çalışır, rəqs eləyirlər, hamını rəqs elətdirirlər. Yəni, mən hələ onu orada 50% göstərmişəm də, daha rahat olsaydım, görün nələr olar. Heç Təranə Qumral da qızından geri qalmadı. Zamanında ona atmaca atan, bir həmkarına sərvət dəyərində olan saati ilə göz dağı verdi. Valla, əslində mən sevmirəm nəyisə nümayiş etdirməyə qızılzad. Mənə sataşmaq istəyənlər var idi ki, mücəffərlərimi gördülər, ürəkləri sıxıldı. Onlar özləri dilə gətirdilər. Dilə gətirdiyi üçün də mənə məcbur oldum, danışdım. Təranə xanım təkcə zinət əşyaları ilə deyil, gözəlliyi ilə də öyündü. Ömür boyu mənim gözəlliyim başıma bəla oldu. Anam məni necə dünyaya gətiribsə, mənim atamla anam mənim rəssamımdır. Keçək gündəmi alt-üst edən xəbərə. İndi istəyirəm onu boşayım, nə deyirsən? Mən onu boşayacağım bugün. Təranə xanım doğrudan mı Musa Musayevlə boşanır? İndi istəyirəm onu boşayım, nə deyirsən? Birinci sənə deyəcəm. Təranə Qumralın gül kimi şovda verdiyi bu açıqlama aləmi bir-birinə vurdu. Ailədir də, hər şeyi açıqlamaq olmur, hər şeyi demək olmur. Çox adam istəyir ki, mən boşanım. Əslində, nəyə görə? Mən paylaşanda şəkilləri yazılır ki, əşi, boşanın, rola girmir sizə yalandan. Ürəyiniz yerinə gəlsin. Bu, sadəcə Təranə Qumralın sevənləri ilə bir zarafat idi. Cavidlə zarafat eləyirdi. İndi istəyirəm onu boşayım, nə deyirsən? Mən onu boşayacağım bugün.